Mənə verilən məlumata görə Mərkəz Nəzarət Təftiş Komissiyasının adından Əlövsət Talışxanlı hesabat verəcək. Buradadır Əlövsət bəy. Hörmətli sədarət, hörmətli qurulda iştirakçıları, xanımlar və bəylər. Axır ki, çoxdan gözlədiyimiz qurultay baş tutdu. Özü də Əmircan qəsəbəsində. Vaxtı ilə Mirzə Balan Məmmədzadə deyirdi ki, Əmircanda hansı döngəyə qurulursan, müsavatçını görürsən. Hansı bir nəyisə qaldırırsan, müsavat tarixi ilə üzləşirsən. Yəni, bəlkə də bu müsavatçıların ruhu bugün bizi bura, bu möhtəşəm zala gətirdi. Hörmətli müsavatçılar, Müsavat Partiyasının 7-ci qurultayında Mərkəzi Nəzarət Təftiş Komissiyasının say tərkibinin 11 nəfərdən ibarət olması qərara alınmışdır. İbrahim İbrahimli, Etibar Bayramov, Məzahir Məmmədli, Ehsan Məmmədli, Vaqif Behbudoğlu, Rüfət Sultan, Əlifsət Talışqanlı, Limunət Həmrahlı, Səmaya Hüseynova, Fəxrəddin Abbas və mərhum xanım Gülnaz xanım Emintiqanın üzvü seçilmişdir. Emintiqanın tam tərkibi seçildikdən sonra ilk iclasda İbrahim İbrahimli sədr seçilmişdir. Komissiya 8 il ərzində fəaliyyət göstərmişdir. Fəxrəddin Abbas Sumqayıl Şəhər Təşkilatının sədri seçildiyindən Emintiqadan istifa vermişdir. Komissiya fəaliyyətə başlamaq üçün özünün iş planını tərtib etmiş, komissiya üzvləri arasında iş bölgüsü aparmış, partiyanın rayon şəhər təşkilatları 9 zonaya ayrılaraq hər bir komissiya üzvü püşkiyatma yolu ilə bu zonalara təhkim edilmişdir. Komissiyanın iş planının əsas istiqamətlərindən biri partiya orqanları və üzvlərindən nizamnamə pozuntuları ilə əlaqədar daxil olmuş ərizə və şikayətlərin araşdırılması, ikinci istiqamət isə rayon şəhər təşkilatlarının seçki yığıncaqlarına hazırlıq prosesini izləmək və yığıncaqlarda iştirak etmək olmuşdur. MNPK sədri İbrahim İbrahimli son illərdə şəxsi problemləri ilə bağlı iclaslarda iştirak edə bilmirdi. Bununla əlaqədar o MNPK üzvlərinə bir neçə dəfə müraciət edərək yeni sədr seçməyi təklif etmişdir. Bu məsələ MNPK üzvləri arasında müzakirə olundu və biz düşündük ki, yeni sədri seçmədən komissiyanı özümüz idarə edə bilərik. Bu dövr ərzində biz onun məsləhətlərindən yetərincə faydalanmışıq. Çox ciddi qərarlar onun tövsiyəsi sayəsində həllini tapmışdır. Keçən dövr ərzində MNPK öz nizamnamə vəzifələrinin həyata keçirilməsi ilə əlaqədar olaraq iclaslar keçirilmişdir. Bu iclaslarda MNPK-ya daxil olmuş ərizə və şikayətlərə bir ay ərzində baxılması təmin edilmiş, şikayətlərə rəsmi cavab verilmişdir. Ərizələr ayrı-ayrı üzvlərdən, eləcə də narazı qruplardan daxil olmuşdur. Onu da qeyd edim ki, əvvəlki hesabat dövrlərinə nisbətən son dövrdə qrup şikayətlərin sayı xeyli azalmışdır. Məsələləri araşdırmaq üçün bir qayda olaraq MNPK üzvləri rayonlara ezam olunmuş, yerində araşdırılma aparılmış, MNPK-da və lazım gəldikdə divanda müzakirə edilmiş, aşkarlanmış nizamnamə pozuntuları müvafiq qərarlarla aradan qaldırılmışdır. Hesabat dövründə MNPK-ya ərizələr daxil olmuşdur. Daxil olmuş ərizələr ətraflı müzakirə olunmuşdur. Şikayətlər əsasında rayon şəhər təşkilatlarının şura və müavinlik qərarları nizamnamə və təlimatlara uyğun olmadığı üçün ləğv edilmiş, partiya sıralarından xaric olunmuş, üzvlər partiyaya bərpa edilmişdir. Ən çox şikayət ərizələri gənclər, yasamal, masallı və s. rayon təşkilatlarından daxil olmuşdur. Bu təşkilatlarda problemlər artıq öz həllini tapmışdır.
Rayon şəhər təşkilatlarının strukturlarının fəaliyyətini nəzarətdə saxlamaq üçün entikanın rüblük hesabat formaları hesablanmış və qəbul olunmuş hesabatlar təhlil olunmuş müvafiq tədbirlər görülmüşdür. MNTK öz işini rayon entikaları ilə sıx əlaqədə qurmağa çalışmışdır. Belə ki, entikalar təbii ki, öz rayonlarında olan hadisələrə daha yaxından tanış olduqlarına görə məsələlərin həllində bizə kömək edə biliblər. Bu cəhətdən bəzi rayon entikalarının yaxşı işini qeyd edə bilərəm. Yasamal, Nizami, Binəqədi, Nəsimi, Neftçala, Suraxanı və s. MNTK üzvləri mərkəzi orqanların məclisin yığıncaqlarında iştirak etmişdir. Bəzi rayon təşkilatlarından fərqli olaraq, həmin təşkilatlarda qəbul edilmiş qərarlar keçirilmiş, seçkilər nizamnamaya tam uyğun aparılmışdır. Ən yuxarıda sadaladığım rayonlarda. Hörmətli qurultay nümayəndələri, çıxışımın sonunda onu da bildirmək istəyirəm ki, MNTK-da qərarlar qəbul edilərkən ilk növbədə partiya nizamnaməsinin və üzvlərin hüquqlarının maksimum qorunmasına eyni zamanda konfliktli təşkilatlarda mövqelərin yaxınlaşmasına, ortaq məqamların tapılmasına çalışmışıq. Açığını deyim ki, bəzi hallarda buna layiq olmaq mümkün olmamış. Belə halda ədalətli seçki keçirməyə və nizamnamaya uyğun qərar verməyə çalışmışıq. Elə hallar olub ki, qəbul edilmiş qərarlar heç də bütün tərəfləri razı salmamışdır. Yaxşı halda qəbul edilmiş qərarlardan bir tərəf pis halda isə hər iki tərəf narazılıqlarını bildiriblər. Bu da onların məsələlərə subyektiv yanaşmasından irəli gəlmişdir. MNTK qərar qəbul edərkən bayaq qeyd etdiyim meyarlara əsaslanmış və çalışmışdır ki, bütün qərarlar ədalətli nizamnaməyə və partiyanın maraqlarına uyğun gəlsin. Diqqətinizə görə çox sağ olun. Yeni seçiləcək heyətə uğurlar arzulayıram. Təşəkkür edirəm. Əlövsət bəyə MNTK-nın hesabatı ilə bağlı sualı olan var mı? Hesabatla bağlı, MNTK-nın fəaliyyəti ilə bağlı nə kimi fikirlər, qeydlər, suallar var? Nəzərə alınmaqla bitsəydi, çox gözəl olardı. Ancaq bu məsələyə ya qənaətbəxş, ya da qeyri-qənaətbəxş qiymət verilməlidir. Nizamnamə onu tələb edir. Və əgər qurultay nümayəndələri bu məsələdə fərqli fikirlərə malik deyirlərsə, nə cür siz deyirlər? Ancaq mən hesab edirəm ki, bugünkü qurultay müsavatın fəaliyyətində, tarixində həm də yeni bir mərhələdir. Və biz öz yanlışlarımıza da diqqət eləməliyik. MNTK-nın da fəaliyyəti təəssüf ki, arzu elədiyimiz səviyyədə, şəkildə olmuyor. Qurultaydan sonraki ilk dövrdə normal fəaliyyət göstəribdir. Ardıcıl iclaslar keçirilib, müzakirələr olubdur. Partiya daxili məsələlər müzakirəsini aktiv dəyərləndiriblər. Partiya rəhbərliyinə, partiyaya kömək olublar. Sonrakı illərdə təəssüf ki, bəzi subyektiv, obyektiv səbəblərdən MNTK faktiki fəaliyyət göstərməyib. Son illərdə ümumiyyətlə MNTK-nın fəaliyyəti olmayıbdır. Və ona görə də əgər fərqli fikirlər yoxsa qiymət verib keçəcəyik. Ancaq mən bugün qurultay nümayəndələrinə tövsiyə edirəm ki, seçkilərdə bütün strukturlara, xüsusən MNTK-ya seçiləcək şəxslərə diqqətlə yanaşsınlar. Vaxtını, fəaliyyətini, enerjisini bu işə həsr eləməyəcək adamları seçib çətinə salmayın. Çünki əvvəlki heyətdə bir sıra şəxslər fəaliyyət göstərə bilmədilər. Elləri var ki, ümumiyyətlə fəaliyyət göstərə bilmədilər MNTK-da. Bunu da nəzərə almağınızı xahiş edirəm. İki təklif var. Birinci təklif qənaətbəxş olsun, ikincisi qeyri-qənaətbəxş olsun. Təkliflərin ardıcıllığı ilə səsə qoyuram. Birinci təklifi MNTK-nın fəaliyyəti qənaətbəxş hesab edilsin. Buyurun, xahiş edirəm, münasibətinizi bildirin. Əksəriyyətə bənzəyir, əleyhinə olanlar. Burada da xeyri səslər var. Mənimlə Almaz xanımın rəyinə inanırsınızsa,
qənaətbəxş hesab edənlər qeyri-qənaətbəxş hesab edənlərdən daha çoxdur. Amma yəqin ki, mənim çıxışımdan sonra hər şey nəzərə alınmaq təklifindən sonra yaranmış reallıqdır. Əgər bizim mənimlə Almaz xanım rəyinə inanırsınızsa, qənaətbəxş kimi qiymətləndirək. Yox, kimsə tələb edirsə, səslərin bir-bir sayılmasını da həyata keçirə bilərik. Necə? Aydındır. Buyurun. Aydındır bey. Teşekkür ederim. Buyurun. Yəni, bilmirəm, əgər istəyirsinizsə, say komissiyasına, say qrupuna tapşıra bilərik, bütün səsləri bir daha yaysınlar. Amma mənə elə gəlir ki, MNTK-nın fəaliyyətdə olan üzvləri özləri başa düşdülər ki, partiyada MNTK-nın fəaliyyəti ciddi suallar yaradır. Və bu şəkildə MNTK işləməməlidir. Son illərdə olduğu kimi fəaliyyətsiz qalmamalıdır. MNTK-ya seçilmə iddiasında olan adamlar sonra orada işləməyə də hazır olmalıdırlar. Partiyanın yükünü çəkməyə də hazır olmalıdırlar. Prinsipal məqamlarda ayrı-ayrı şəxslərin, qrupların mənafiyyətindən yox, partiyanın nizamnaməsindən və partiyanın ümumi maraqlarından çıxış etməyə də bacarmalıdırlar. Mən təklif edirəm ki, bu müzakirədən yekunlaşdıraq bu söhbəti. Etiraz eləmirsiniz? O halda bizim sədarətdən baxışlarımıza inanırsınızsa, qənaətbəxş çoxluq təşkil edir. MNTK-nın fəaliyyəti qənaətbəxş hesab edilsin, qərar belədir. Eyni zamanda hər kəs bu məsələyə diqqətlə, məsuliyyətlə yanaşsın. Təşəkkür edirəm.